Salam hörmətli izləyicilər. Bu günlər sizə Xırdalan şəhərində gözəl bir quru ərazidə 6 obyekt işləyən obyekt çıxarışlı bir 2 mərtəbə ev çəkib təqdim edirəm sizə. Bu evimizin fasad hissəsidir. Oradan girişi varatası oradadır, giriş varatası. İndisə keçək mağazinə. Mağazində nə görsünüz qalmaq şərtilə bütün hamısı satılır. Tam mülkiyyət çıxarışlı bir ev, təcili satır əlim yanında. Sizə daxil olun mağazinə. Mağazində bax gördüyünüz bütün nə var hamısı satılmaq şərtilə, qalmaq şərtilə satılır. İşte mağazindir. Keçin belə. Mesela buradan magazinden evin həyətinə, otağına giriş var. Daxil olduq. Burada belə bir otaqdır. Geniş bir otaqdır. Burada santar qovşaqdır. Koridor hissəsidir. Buradan da evimizin həyətidir. Belə bir həyəti var. Varatası maşın daxil olmaq üçün. Buradadır varatası. İndisə qalxaq ikinci mərtəbəyə. Bir otaq, bir santar qovşağı aşağıda obyekt. Tam mülkiyyət çıxarışlı ev. Pilləkəndən qalxaq ikinci mərtəbəyə. Xırdalan şəhərində 596 marşrut düz evin qabağından keçir. Solda belə bir geniş otaqdır. Burada ise mətbəxdir, geniş bir mətbəxi var. Burada ise üçüncü otaqdır, geniş bir otaqdır. Burada dördüncü otaqdır, geniş, fikir versinler. Burada ise beşinci qonaq otağıdır. Evdə nə görsünüz qalmaq şərtilə bütün əşyalar qalmaq şərtilə tam mülkiyyət çıxarışlı evdir. 130 min manata deyilir. Kim istəsə zəng eləyib əlaqə saxlaya bilər. Sağ olun, Allah'a emanet.